Bilirsən mi qəribsəmək necədir? Heç ürəyin qubar qubar oldu mu? Ürəyində yaşayan bir həsrətin gözlərinə yaş əvəzi doldu mu? Bilirsən mi qəribsəmək necədir? Ağrıdı mı gözlərinin qarası? Ətrini əsəl yerindən alanda heç qopdu mu ürəyinin yarası? Bilirsən mi qəribsəmək necədir? Baxışında ayrılığı gördün mü? Bir rəsmiylə ovunduğun adamın sustuğunda gecə gündüz öldün mü? Bilirsən mi qəribsəmək necədir? Həsrət odu ürəyini yıxdı mı? Həyatını qurban edib verdiyin gedişi ilə de evini yıxdı mı? Bilirsən mi qəribsəmək necədir? Yaddaşında bir xatirə əsdi mi? Ömrün payızında sevdiyin insan sevgisiylə nəfəsini kəsdi mi? Sevgisiylə nəfəsini kəsdi mi?